Kənd Təsərrüfatı Naziri İnam Kərimov Şəki, Qax və digər rayonlarda olan vətəndaşları qəbul edib. Nazirliyin idarə və tabeli qurumlarının rəhbərlərinin iştirakı ilə keçirilən qəbulda 55 nəfərin müraciətinə baxılıb. Qəbula gələn vətəndaşların müraciəti əsasən subsidiyaların ödənişi, fermerlərə güzəşli şərtlərlə kreditlərin verilməsi ilə bağlı olub. Müraciətlərdə kənd təsərrüfatı texnikası və təsərrüfat sülə təminat, ixtisasa uyğun işlə təmin edilmə kimi məsələlərdə əksini tapıb. Nazir İnam Kərimov hər bir vətəndaşın müraciətinə diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Vətəndaşların müraciətlərinin bir qismi yerindəcə həllini tapıb, qaldırılan bəzi məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Nazirliyin fəaliyyət dairəsinə aid olmayan müraciətlər müvafiq qurumlara çatdırılması üçün qeydiyyata alınıb. Səfər çərçivəsində İnam Kərimov Şəki Dövlət Aqrar İnkişaf Mərkəzinin inzibati binasında yaradılan şəraitlə tanış olub, fermerlərə informasiya məsləhətinin xidmətinin göstərilməsində iştirak edən Aqrar İnkişaf Könüllərinin bir qrupu ilə görüşüb. Mərkəzin binasında Aqrar Xidmətlər Agentliyinin səyyar xidmət qrupu mexanizatorlar üçün səyyar xidmət təşkil edib. Xidmət zamanı etibarlıq müddəti bitən traktor və digər mexaniki nəqliyyat vasitələrini idarə etmək üçün mexanizatorların sürücülük vəsiqələri yenilərlə əvəz edilib. Nazir İnam Kərimov səyyar xidmətin təşkili prosesi ilə maraqlanıb, mexanizatorların müraciətlərini dinləyib, lazımi tövsiyələr verib.